İradə Gülməmmədova var. Burada qanunsuz əməllər törədir. Abşeron rayonunda Ceyranbatan qəsəbəsində oyun çıxardırlar. Bütün qanunsuz tikililərinə özü qoyduğu Ceyranbatan qəsəbə nümayəndəsi Müşfiq oyun çıxardır. Fond tərəfindən, Heydər Əliyev fond tərəfindən verilən yardımları aidiyyəti üzrə paylamır. Deməli, xadimələrin, işçilərin sürücü ad yazdırıb, ancaq sürücü özü yox, maşın yox. Deməli, İradə Gülməmmədova hoqqa verir burada, yəni bütün qanunsuz əməllərə kırışalıq edir. Kanalımıza göndərilən videoda Abşeron sakini Ruslan Cəllov icra hakimi İradə Gülməmmədovanın rayonda qanunsuzluq etdiyini iddia edir. Onun sözlərinə görə, icra hakimiyyəti verilən yardımları rayonda doğru paylamır. Vətəndaşın sözlərinə görə, bununla bağlı çox yerə müraciət etsə də, şikayətinə baxan olmayıb. Ceyranbatan qəsəbə icra nümayəndəsi Müşfiq Nəhən, Ceyranbatan qəsəbə bələdiyyəsinin sədri Cavanşirin tikdirdiyi və satdığı qəbirsanlıqlarla bağlı xahiş edirəm, baxın. Baxın, bir dənə qəbir bu boyda yer. Burada da bir dənə qəbir 6 nəfəri yer. Orada baxın, arxadakı 8 nəfəri yerlər. Bəlkə də 10 nəfər yerləşər bura. Baxın, hamısı imkanlılara. Ölkə başçısına dəfələrlə müraciət eləsəm də, heç bir qurumlar bu məsələlərlə bağlı heç bir reaksiya vermir, yazılı və disk şəkilində də bütün aidiyyəti orqanlara paylamışam. Dövlət Təhlükəsizlik Xidmətinə də vermişəm. Deməli, Daxili İşlər Nazirliyinə də, Prezident Aparatına da, Mehriban Xanıma da. Yəni, heç yerdən hələ ki reaksiya vermir.